Nümayişi Azercell təqdim edir. 2014-cü ildə Braziliyada təşkil olunacaq Dünya Çempionatının seçim mərhələsi çərçivəsində Tofiq Bəhrəmov adına Respublika stadionunda Azərbaycan və Portuqaliya milli komandası qarşılaşıb. Qarşılaşma 2-0 hesabı ilə Portuqaliya yığmasının xeyrinə başa çatıb. Oyun başladı. Uğurlar Azərbaycan. Əsas silah. Bəli, ilk hücum. Sağ qanadda Əfran Smolya və ikinci çıxır. 3 futbolçumuz da irəlidədir. Əfran cərimə meydançasına yaxınlaşır. Əfranın zərbəsi alınmır. Təkrar zərbə olacaq mı? Alınmır, hücum devam edir. Əfran İsmailov cərimə meydançasında, amma hakim fikrini səsləndirib. Vaxtında ötürmə vermək lazımdır. Vaxtında ötürmək lazımdır. Avropanın və dünyanın ən məşhur klublarında oynayırlar. Burada Real Madrid, Valencia, Zenit və digər klubların da adlarını çəkmək olar. Qapıya da zərbə. Düzgün mövqe seçmişdi Kamran Ağayev, əla. Hər halda bu, yox, oynamaq olar. Bu milli dünyanın ən güclü komandalarından biridir, ancaq ən güclüsü deyil. Qapımıza doğru təhlükəli zərbə. Kamran Ağayev yaxşı oynayır. Hücum devam edəcək sağ cinahdan. Ötürməyə imkan verməyə, qapı qarşısına ötürmə, təkrar zərbə Danidən alınmadı. Və müdafiəyə də səhv etməmək lazımdır. Təhlükəli bir vəziyyət. İmkan vermir, bravo. Veloso. Şəhərə gəldi. Veloso. Toxunmadı topa. Və çox təhlükəli zərbə. Ruslan da mərkəzdədir, sanki top gözləyir. Rəşad axtarıram, Rəşad arxadadır. Rəşad Türkiyə millisinin qapısına belə fərqlənmişdi. Hava ilə ötürmə. Başla zərbə! Alınmadı Ruslan Abışov! Artıq ikinci dəqiqədə. Hiç səslənməlidir. Üçüncü artırılan dəqiqə oynanılır. Qapı qarşısında ötürmə. Və Kamran! Paulo Bento, Portuqaliya milli komandasının baş məşqçisi. Və qırmızı vərəqə. Bu da bu. Bu da Andre Mariner. Qırmızı vərəqə. Əlaf Əliyev. Mauçinho! Başla zərbə və qol. Təəssüf. Və fikir verin ki... Bruno Alves. Bu cür komanda, Ronaldo'suz Portugaliya güclü aparıcı komandalara karşı necə oynayar, o da maraqlıdır. Təhlükəli hücum və bu da ikinci gol. Bu da Uğur Almeyda. Beşiktaşlı futbolçu, milli komandada növbəti gol vurdu. Məsələ həll oldu. Rusiya komandası 2 oyun az kesildi. 4 oyuna 12 xal toplayıb və 3-cü qola yaxındı qonaqlar. Bu epizodda bizə hədiyə etdi. Və bu da... Son. Belə ki, Azərbaycan-Portuqaliya 0-2.